izleyicilerimizi de salamlayaq. Mövzumuz bağlı cisimlerin tərpənməz blokda hərəkəti. Uşaqların verdiği sual. Ümumiyyətlə 9 dənə sualdır. Əlavə varsa deyil. Uşaqlar, 4 nömrəli misal. Bizdə bir blok verilir. Burada 1 kilogram qeyd olunub. Burada 3 kilogram qeyd olunub. Və gərilmə qüvvəsini istəyir bizdən. Gərilmə qüvvəsi üçün konkret çıxır vermişdik. J burada qravitasiya sabiti idi. 10 idi qiyməti. Yəni, belə oldu ki, 2 vur 1 vur 3 böl 4 vur 10. Burada bu ilə bu ixtisar getdi. 2, bu ilə bu getdi. 5, 3-ü 5-ə vurduz. 15. 5 nömrəli sual. Mənim altında qeyd edin. 5 nömrəli sual da bundan da, ama gəlin altında qeyd edək. Uşaqları 1-2 dəfə yazar. Burada da tərpənməz blok verilir. Bir tərəfdə yazılır. 2, bir tərəfə yazılır. 6. 2 vur 2 vur 6 böl 2 üstə gəl 6 vur 10. Olsuz. Uşaqları 8 eləyir. 8 ilə 4 ixtisar gedir 2. 2 ilə 6 ixtisar gedir 3. 3-ü 10-a. Və salam, tapıldı gəlmə. Sonra 6-nı istədiniz. 6-da da burada bizim bir blokumuz. Burada 2 kilogramlıq cisim. Bu tərəfdə 6 kilogramlıq cisim. Həm təzili istəyir, həm gəlmə qüvvəsi. Gəlmə qüvvəsini tapmıram. Fikir verin. Eyni məsələdir. Gəlmə 30-dur. Təzilin düsturu nədir? Bir dəfə sürətdən bunların fərqi, məxrəcdə bunların cəmi. 6-dan 2 çıxırız. 4, 6 üstə 2 gəlirik. 8 vur 10. Elir 5. Təzil 5-dir. Gəlmə qüvvəsi 30-dur. 1 ilə 3. Və 8-ci və 9-cu. İndi bunlara baxaq. 8-də nədən söhbət gedir? İpin aha, blokunuz var. Düz bunu biz videomuzda da danışmışdıq, amma görünür. Baxmamısınız. Neyə ki? Deməli, burada bir T var. Aha, burada da bir F var. Deyilir ki, F 12-dirsə, T-ni tap. Biz ne edirik uşaqlar? Burada F 12-dirsə, burada nə qədər yük qaldırır? Bir dənə. Biz buranı tapırıq. Bura nə qədər yük qaldırır? 2 dənə. 1 yük qaldıran 12-dirsə, 2 yük qaldıran 7-dir. Bunu bildik, yəni bu belə haşiyə Allah ki, bura baxırıq. Yadda saxlayın, blokun hər iki tərəfi eyni olmalıdır. Bura 24-dirsə, bu 24 nə qədər yük daşıyır? 3-ə. T nəsəsini daşıyır? 2-ə. 3 dənəsinə 24 düşürsə, 2 dənəsinə nə qədər düşəcək? 16. Tapdı buranı. Nasıl? Gəlin, birində yazaq ki, beyninizi hopsun. 9 daha sadədir, bu daha çətin idi. 9. Yenidən bizim blokumuz var. Bir tərəfdə 3 dənədir. Yəni, birində buradan yazaq. Bu, bir tərəfdə 2 dənədir. Buradan T-ni veriblər 20-yi. F-i soruşuldu. T nesəsini də artır. 1-i. F nesəsini də artır. Demə, nesə olacaq bu? Əgər bura 40-dırsa, bu bir tərəfində nə olmalı idi? 40. Əgər davamını aparsa. Və son. Razı mı?